Bir gün Beethoven dostu ilə birlikdə Viyana küçələrində gəzməkdə idi. Tam bu sırada bir mənzildən piano səsi gəldiyini eşidir və başını qaldırıb baxır. Mənzilin ikinci mərtəbəsində şüşə açıqdır və səs oradan gəlməkdədir. Dostuna çalan adamın möhtəşəm çaldığını və onu görmək istədiyini söyləyir. İkisi birlikdə ikinci mərtəbəyə çıxıb qapını döyürlər. Qapını açan qadın Beethoveni dərhal tanıyır və şok olur. Beethoven piano səsinə gəldiyini və şübhəsiz çalan adamı görmək istədiyini söyləyir. Qadın pianonu çalanın qızı olduğunu söyləyir və onları içəri dəvət edir. Beethoven qızın olduğu otağa girir. Anası qızına Beethovenin gəldiyini söyləyir və qız çox həyəcanlanır, dərhal ayağa qalxır. Lakin qız kordur. Bunu görən Beethoven, "Lütfən məndən bir şey istəyin" deyər. Maddi bir şey istəyəcəyini düşünərkən qızın cavabı bu olur: "Mən heç ay işığı görmədim, mənə ay işığını izah edərsinizmi?" Bundan sonra Beethoven pianonun arxasına keçərək Moonlicht, Ay işığı sonatasını birbaşa çalır.